...14-cü əsrdən kənd kimi yaranan Sovet dövründə, yəni 1936-cı ildə şəhər tipli qəsəbə statusunu alan Xırdalan 2 oktyabr 2006-cı ildə tam şəhər statusunu alır. Xırdalana isə hələ şəhər statusu verilməmişdən əvvəl ora dəmir yolu çəkilmişdi. Bakı, Biləcəri, Xırdalan, Sumqayıt xəttinin ümumi uzunluğu 84 kilometrdir. Qeyd edək ki, bu xətt uzun müddət istismar olunduğu üçün artıq təmir işlərinə ehtiyac yaranmışdı. Xırdalan stansiyası 1952-ci ildə istifadəyə verilib. Həmin dövrdə stansiya çox sadə infrastruktura malik idi, çünki yollarının sayı və texniki imkanları məhdud idi. Lakin son dövrlər Azərbaycan dəmir yollarının genişləndirilməsi və modernləşdirilməsi prosesi nəticəsində şimal-cənub dəhlizi üzərində yerləşən Xırdalan stansiyasının yollarının sayı və texniki imkanları artırıldı. Belə ki, stansiyanın qəbul göndərmə yolları tam elektrikləşdirildi, yol dəyişən qurğuları marşrut reli mərkəzləşməsinə qoşuldu. Biləcəri Xırdalan, Xırdalan Güzdək 2 yollu mənzili bir tərəfli avtobloklama ilə təchiz olunmuşdur. Bundan əlavə stansiyada qatarlara və vaqonlara texniki baxışın həyata keçirilməsi məqsədi ilə texniki baxış məntəqəsi və ithal-ixrac yüklərinin gömrük rəsmiləşdirilməsinin sürətləndirməsi məqsədi ilə gömrük postu yaradılmışdır. Görülən işlərin nəticəsi olaraq Xırdalan stansiyasının qatar buraxma imkanı tək və cüt istiqamətlərin hər biri üzrə 20 qatar və gündəlik vaqon dövriyyəsi 80 vaqona çatdırılmışdır. Bilet satış köşkləri, turniketlər, yol dəyişən qurğular yenilənir. 2015-ci ildə Bakı, Biləcəri, Xırdalan, Sumqayıt xətti yenidən istifadəyə verilir. Bu ilin mart ayından etibarən isə Xırdalanda 4 turniket var idisə, mart ayından sonra bu turniketlərin sayı 9-a çatdırılır. Çəkiliş apardığımız gün bayram gününə təsadüf etdiyi üçün stansiya ərazisində çox sayda sərnişinə və qatara rast gəlmədik. Bunun səbəbi bu günün qeyri-iş günü hesab edildi və qeyri-iş günlərində dəmir yollarında qatarların daha az intervalla hərəkət etməsidir. Amma statistik göstəricilər onu deyir ki, son illər ərzində dəmir yollarından istifadə edən sərnişinlərin sayı artmaqdadır. Məsələn, 2024-cü ildə Xırdalan stansiyasına 207 mindən çox sərnişin gəlmişdi. Bu say 2025-ci ildə 240 mini keçib. Stansiyada sərnişin qatarlarının qəbul göndərilməsi üçün sərnişin platforması fəaliyyət göstərir. Gün ərzində həmin platforma vasitəsilə 6200-ə yaxın sərnişinin vaqonlara minib düşməsi həyata keçirilir. Xırdalan stansiyasında vaqonların yüklənib boşalması hüquqi və fiziki şəxslərə məxsus Dalan dəmir yollarında həyata keçirilir. Belə ki, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti ilə Dalan yolu sahibləri arasında bağlanılmış xidmətlərin göstərilməsinə dair müqaviləyə əsasən Xırdalan stansiyasına birləşən 10 Dalan yoluna vaqonların verilib götürülməsi həyata keçirilir.
Həmən dalan yollarında əsasən dənli və paxlalı bitkilərin boşaldılması, xüsusən il ərzində 500 min ton taxıl yükünün boşaldılması həyata keçirilir. Növbəti dəfə Sumqayıt vağzalında görüşəcəyik. Bugünlük bu qədər. Hələlik.